Belqrad'dakı ən çox ziyaret edilən yerlərdən biri də məhz Müqəddəs Sava kilsəsidir. 1935-ci ildə tikintisinə başlanılmışdı və tikintiyə başlanılarkən hətta deyilmişdi ki, Balkanlardakı en növdə olan ən böyük kilsə olacaq. Ancaq baş verən müharibə, siyasi məsələlər kilsənin tikintisini günümüzə qədər belə uzatmışdı. Hətta 2-ci Dünya Müharibəsi illərində kilsə tamamilə dağıdılmış, sonradan yenidən tikilmişdi və belə görünüşünə baxdıqda Ayasofyanı çox xatırladır. Əgər icazə versələr, içərisində sizə göstərəcəyik. Sanki məbəd hekayəsi ilə Barcelona'nın məşhur natamam Sagrada Familia ilə rəqabət aparır. Təsəvvür eləyin, məbədin işi 100 ildən artıqdır ki, davam eləyir. Binanın interyeri isə doğrudan da heyrətamizdir. Planlara mozaika, divar rəsimləri və daş relieflərin rəngarəng kombinasiyası daxildir. Divarlarda 17.000 kvadrat metrlik mozaika işi var. Binanın tikintisinin isə 21-ci əsrin ortalarından sonra bitəcəyi gözlənilir.